Abbasqulu Beyxan Bababəy oğlu Şadlinski 24 fevral 1886-cı ildə İrəvan quberniyasının Böyük Vedi kəndində anadan olmuşdur. Uşaq ikən atasını itirmişdir. İki sinifli Rus Tatar məktəbini bitirmişdir. Bir müddət mirab işləmişdir. 1902-ci ildə atadan qalma kiçik torpaq sahəsini əkib becərməklə məşğul olmuşdur. Rusiyada 1905-1907, İranda 1905-1911-ci illərin qlavları ictimai-siyasi dünya görüşünün formalaşmasına mühüm təsir göstərmişdir. Fevralin qlavından 1907, sonra Şadlinski həyatını xalq işi uğrunda mübarizəyə həsr etmiş, kommunistlərə rəğbət bəsləmişdir. 1918-ci ilin əvvəllərindən Axçıvan, İrəvan, Dərələyəz, Zəngəzur və digər ərazilərdə daşnaq erməni silahlı dəstələrinin azərbaycanlılara qarşı soyqırımlarının başalıb getdiyi bir şəraitdə xalq içərisində böyük nüfuzu olan Şadlinski Vedidə erməni daşnaq quldur dəstələrinə qarşı könüllü xalq birləşməsi gələcək qırmızı taboru təşkil etmişdi. O, 1918-1921-ci illərdə daşnaqlara qarşı qırmızı taborun komandiri olmuşdur. Qırmızı taborçuların daşnaqlara qarşı döyüşlərdə göstərdikləri igidlik və şücaətlərinin qarşılığında, onlardan 19 nəfər qırmızı bayraq ordeni ilə təltif olunmuşdur. 1918-1919-cu illərin yay aylarında daşnaq hərbi hissələrinin Vediyə hücumlarının qarşısının alınmasında böyük şücaət göstərən qırmızı taborçular, sonradan Şadlinskinin əmri ilə Nizami Daşnaq ordusunun üstün qüvvələri qarşısında kəndi döyüşlə tərk etmiş, Vedi Basar və Zəngi Basar əhalisinin əksər hissəsi ilə İran ərazisinə keçərək, əvvəlcə Xoy şəhəri yaxınlığında, sonra isə Mərənd şəhəri ətrafında mövqe tutmuşdular. 28 iyul 1920-ci ildən Axçıvanda Sovet hakimiyyəti elan olunduqdan sonra Hərbi İnqilab Komitəsinin və Nəriman Nərimanovun dəvətini qəbul edərək, sentyabrın 17-sində 200 nəfərlik qırmızı tabor dəstəsi ilə Axçıvana gəlmişdi. Buradakı qırmızı qvardiya döyüşçüləri də onun dəstəsi ilə birləşmişdi. Şadlinski ilk vaxtlar Axçıvan sərhədlərinin qorunmasına, sonra Zəngəzur istiqamətində öz dəstəsinin daşnaq hissələri ilə fəal döyüş əməliyyatlarına başçılıq etmişdir. Onlar Cəllad Dronun daşnaq qüvvələrini darmadağın edərək, Naxçıvanda Sovet hakimiyyətini qurmuş, burada İngilis daşnaq işğalına son qoymuşdur. O, bu xidmətləri müqabilindən Nəriman Nərimanov tərəfindən Qızıl Ulduz medalı ilə təltif edilmişdir. 1921-ci ilin fevralından aprelin əvvəllərinə kimi İrəvanda daşnaq qiyamının yatırılmasında qəhrəmanlıq göstərmişdi. Daşnaqlarla döyüşlərdə göstərdikləri şücaətə görə, Şadlinski başda olmaqla, Qırmızı Taborun 19 nəfər üzvü Ermənistan SSR-nin Qırmızı Bayraq Ordeni ilə təltif olunmuşdur. 1921-ci ilin yayına da Şadlinskinin döyüşçüləri Dərələyəz və Zəngəzurda daşnaq quldurlarının darmadağın edilməsində qəhrəmanlıq göstərmişdilər. Ermənistanda və Zəngəzurda daşnaq fitnəkarlıqlarına son qoyulduqdan sonra, Şadlinski 1922-ci ilin sonuna dək Naxçıvanda qalmış və buranın sərhədlərinin qorunmasına rəhbərlik etmişdi. Bundan sonra Vediyə qayıdan Şadlinski 1922-1928-ci illərdə Ermənistanda bir sıra məhsul təsərrüfat vəzifələrində çalışmış, sonra isə burada yaradılan Dəvəli Sement Zavodu tikintisinin rəhbəri təyin olunmuşdur. Abbasqulu bəy Şadlinskinin İskəndər, Mafərə, İsfəndiyar, Məmməd və Tacirə adlı övladları olmuşdur. Düşmənləri tərəfindən 1930-cu ilin fevral ayında öldürülmüşdür.